deputatımızı xeyir tanımıram. Ümumiyyətlə, hansı deputatı tanıyırsınız? Ümumiyyətlə, deputat tanımıram mən. Deyirəm. Aydın Məmmədov, Qaradağ rayon. Nəzərdir, biz Ələt qəsəbəsində yaşayırıq, bəli tanıyırıq. Xeyir. Xeyir. Hadır Əcəbli. Yox şəxsən. Yəni, bilmirəm. Heç birini tanımıram. Deputatların demək olar ki, hamısını tanıyıram, hamısı da məni tanıyır. Bir ikisinin adını deyə bilərsiniz. O da. Fəzail İbrahimli, Nizami Hacıyev, ondan sonra deyim sənə çoxlu, Əhliman Əmir Əslanov, ondan sonra sizə deyim, indi biraz həyəcanlıyım, amma hamısını tanıyorum. Hamısı da mənim dostumdur, yaxınlarımdır. Onlardan da razıyam. Allah hamısına el eləsinlər ki, yaxşı qanunlar versinlər və qanunlar da çalışsın ki, əminamanlıq olsun, gözəllik olsun, insanları bizi gözəl yaşasınlar. Deyəcəm, yox. Deputatımı da tanımıram. Mən belə deyək ki, fəxr edirəm Gənirə Paşayevinə. Deputat kimi Gənirə Paşayevinə fəxr edirəm, başqasını deyəm mənim. Öz deputatınızı tanıyırsınız? Adil Məhərrəmov. Yox. Ümumiyyətlə, hansı deputatı tanıyırsınız? Desəm ki, mən siyasiyyətlə maraqlanmıram, qeyri-normal gələr. Həqiqətən maraqlanmıram mən. Deputatımızı? Yox, Abil Məhərrəmov idi, indi bilmirəm kimdir dayı. Belə